Salam əziz izləyicilər, Respublika qəzetinin 8-ci gün rubrikası efirdədir. Gəlin həftənin ən yada qalan hadisələrinə bir yerdən nəzər salaq. 30 Mart tarixində Azərbaycanda Ramazan bayramı qeyd olunub. Eyni gündə Ermənistan Silahlı Qüvvələri pilotsuz uçuş aparatı və dronlar vasitəsilə qeyri-unzur yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri ilə üzbəüz istiqamətdəki Azərbaycan ordusunun mövqeləri üzərində 3 dəfə kəşfiyyat xarakterli uçuş həyata keçirməyə cəhd edib. 31 Mart Azərbaycanlıların soyqırımı gündür. Həmin gün Qərbi Azərbaycan icması Alman dalğası Deutsche Welle ictimai yayımçı qurumu tərəfindən efirə verilmiş Ermənistanın Qafqazda torpaq və kimlik uğrunda mübarizəsi adlı verilişi qətiyyətlə pisləyib. Almaniya Federativ Respublikasının ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Ralf Horleman Xarici İşlər Nazirliyinə çağırılıb. 1 aprel tarixində isə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev İran İslam Respublikası Prezidentinin siyasi məsələlər üzrə müşaviri Mehdi Sənayini qəbul edib. Almaniya Prezidenti Administrasiyası bu ölkənin prezidentinin sosial media profilində yerləşdirilmiş postla bağlı Azərbaycan tərəfindən üzrxahlıq edib. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Başsar Keçər və Gorus rayonlarının Zərkənd, Zod, Aşağı Şorca, Yuxarı Şorca, İstisu, Xanazaq və Xəznəvar yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub. 2 apreldə Almaniya Federativ Respublikasının prezidenti Frank-Walter Steinmeier Azərbaycana səfər edib. Səfər çərçivəsində Azərbaycan prezidenti İlham Əliyevin Almaniya prezidenti Frank-Walter Steinmeier ilə təkbətək və geniş tərkibdə görüş keçirilib. Bununla yanaşı Azərbaycan və Almaniya prezidentləri mətbuata bəyanatlarla çıxış ediblər. Eyni gündə ölkə başçımız həmçinin Çin Kommunist Partiyası Mərkəzi Komitəsinin Beynəlxalq Əlaqələr Şöbəsinin müdirini də qəbul edib. Aprelin 3-də isə Fransanın Avropa və Xarici İşlər naziri Jean-Noël Baron Milli Assambleyanın Xarici İşlər Komissiyasında çıxışı zamanı Azərbaycan-Ermənistan sülh prosesi və erməni əsilli şəxslərin məhkəmə işi ilə bağlı əsassız iddialar səsləndirib. Petersberg İqlim Dialoqu çərçivəsində Azərbaycan sədrlik etdiyi COP29-un uğurlarından bəhs olunub. Ertəsi gün Prezident İlham Əliyev Avropa İttifaqının enerji və mənzil məsələləri üzrə komissarını, həmçinin Türkiyənin Enerji və Təbii Sərvətlər Nazirini qəbul edib. Bakıda Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 11-ci və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində nazirlərin 3-cü iclasları keçirilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tədbirdə iştirak edib. Eyni gündə Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistanın yerləşdirdiyi minalarla bağlı dəqiq məlumat verməyə çağırıb. Sonda isə 5 aprel tarixindəki hadisələrə nəzər salaq. Belə ki, həmin gün Ağdərə rayonunun Suqovuşan kəndinə növbəti köç karvanı yola salınıb. BMT-də Azərbaycanda mina təmizlən fəaliyyətlərinə həsr olunmuş brifing keçirilib. Həftə ərzində çatdıracağımız əsas məlumatlar bunlar idi. Növbəti buraxılışımızda görüşmək ümidi ilə. Hələlik.